Səf bir şey unutmaq və ya ondan qafil qalmaqdır. Səf Səhv səcdəsi səhvə nədirən bir qüsuru və ya namazın tərk edilən bir vacibini düzəltmək üçün namazın sonunda və ya ondan sonra edilən iki səcdədir. Bu fərz və nafilə namazlarında eynidir. Səf səcdəsinin səbəbləri 3-dür. Artırmaq, azanmaq və şək. Səhvə namazda artırmağa gəldikdə isə hər kim rüku və səcdə kimi bir rükünü tərk edərsə qayıdıb onu yenidən edər. Namazı tamamlayar və salamdan sonra səf secdesidir. Kim birinci təşəhhüd və onun üçün oturmaq kimi vacibi tərk edərsə, namazda davam edər və qayıdıb onu yenidən etməz. Amma salam verməzdən əvvəl səf secdesə edər. Şəkkə gəlincə, məsələn, 3 rükat qılmışam yoxsa 4? Əgər ikisindən birini daha üstün görərsə, daha üstünü hesab etdiyinə əsaslanır və salam verdikdən sonra səf secdesə edər. Əgər hansının üstün olduğunu seçə bilməzsə, əmin olduğunun üzərində durur. Bu da az olandır. Onu 3 sayır və əlavə 4-cü rükatı qılar. Salam verməzdən əvvəl səccədə istidir. Beləcə səccədəsi salamdan öncə vacibi tərk edərsə və ya şək qətdi iki saydan birini üstün tutasa edilir. Həmçinin səf səcdəsi salamdan sonra bir rükünü artarsa və ya azaldarsa və ya şək gedib ikisindən birini üstün tutsa edilir. Səf səcdəsini salamdan sonra və ya əvvəl etmək. Namaz qılan səf səcdəsi etməyi unudub, səcdə etmədən durub gedərsə, qayıdıb səf səcdəsini edir. Əgər üzərindən çox vaxt keçibsə və dəstəmaz pozulubsa, səf səcdəsi üzərindən düşür. Əgər imam namaz əsasında səhv edərsə, sonra səhvə üç səcdə səhv edərsə, Arxasında duanlar da səcdədə ona tabe olmalıdırlar. İstər onunla birlikdə səhv etsin, istərsə də tək imam səhv etsin. Kim imamın arxasında olduğu halda səhv edərsə, səhrinə görə səcdə etməz. Yalnız namaza sonradan qoşulandan başqa. O namazını tamamladıqdan sonra səcdə etməlidir. Əgər namaz qılan şəxs namaz əsnasında səhvini təkrarlayarsa, ona 2 səcdə kifayət edər. Əbu Hüreyradan radiyallahu anh Gəlin hadisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: Sizlərdən biriniz qalxıb namaz qıldıqda şeytan gəlib onu o qədər çaşdırdı ki, nə qədər namaz qıldığını bilmir. Əgər sizdən biriniz bunu görsə, oturan halda 2 dəfə səcdə etsin.